Değmiyün, toxunmiyün, uşaq nə istəyir eləsin. Değmiyün, toxunmiyün, uşaq nə istəyir eləsin. Eyyub ev sahibidir, qonaq nə istəyir eləsin. Eyyub ev sahibidir, qonaq nə istəyir eləsin. Değmiyün, toxunmiyün, uşaq nə istəyir eləsin. Eyyub ev sahibidir, qonaq nə istəyir eləsin. Çatdıqlara mehman olum, biraz da alqışlayım, dərdimizə dərman olum. Bir atam var, bir anam var, ikisinə də qurban olum. Mənə Allah onlardan qabaq nə istəyir eləsin. Mənə Allah onlardan qabaq nə istəyir eləsin. Anasın söhbəti vurdum bu gecə yaddaşıva. Eyyub qulaq as cinazam, Məşədi qardaşıva. O gün olsun, oğlun olsun, oyun atsın başıva. İnşallah asana qədər ayaq nə istəyir eləsin. İnşallah asana qədər ayaq nə istəyir eləsin. Yaxşı mən dediyimə haqqı hesabı yoxdur bugün. Rəşadın bəzi suallarına cavabı yoxdur bugün. Toy da maşallah halal toydu, şarabı yoxdur bugün. Biz icazə verməliyik, araq nə istəyir eləsin. Biz icazə verməliyik, araq nə istəyir eləsin. Ən birinci şairin özünə də yer versinlər. Demirəm ki, qaşına, gözünə də yer versinlər. Gərək evdə kişinin sözünə də yer versinlər. Yox qaynana baldız bacanaq nə istəyir eləsin. Yox qaynana baldız bacanaq nə istəyir eləsin. Biz ədəbli, sən ədəbli adamı ita eləmə bir ədəblərə. O səbəb başqa səbəb olar sonra səbəblərə. O səbəb sonra səbəb olar başqa səbəblərə. Gedin tapşırın şəhərimizə dadanan ərəblərə. Öz miskilər ölməyib qıraq nə istəyir eləsin. Öz miskilər ölməyib qıraq nə istəyir eləsin. Manında olsun kişinin sağ dəli qəmşə gərək zanında olsun kişinin. Düz deyirsən kişilik qanında olsun kişinin. Şəh dögür başına qoyub papaq nə istəyir eləsin. Şəh dögür başına qoyub papaq nə istəyir eləsin. Kim əgər yaxşı deyir öz-özünü istətməlidir. Belə də rəqiblərin bağrını göynətməlidir. Bu zaur bura gəlibsə pesat qoyub gedməlidir. Eyyub da davro verib bayaq nə istəyir eləsin. Eyyub da davro verib bayaq nə istəyir eləsin. Rəşadən tiqə bilir hansı səbəbdən danışır. Şahidin ki, təbi gəldi sizə təbidən danışır. Balali dostum uşaq qızdan ərəbdən danışır. Bir şərtlə binəqədidən uzaq nə istəyir eləsin. Hə, bir şərtlə binəqədidən uzaq nə istəyir eləsin. Hə, şahid neçə illərdir toyda deyir söz qocalır. Belə də adil atam qocalan elə düz qocalır. Ağıllı baş ağarır, ağıllı baş tez qocalır. Qoy kimsə təlini seçib daraq nə istəyir eləsin. Qoy kimsə təlini seçib daraq nə istəyir eləsin. Pəncə pəncə gələcək birib birinə şillər. Demə ki şillərə bağlanmalıdır zəncirlər. Bir Eyyub qaqaşım sözünü desün şairlər. Bir şərtlə saxlayıb qanacaq nə istəyir eləsin. Bir şərtlə saxlayıb qanacaq nə istəyir eləsin. Sözün əvac olur, uşaq nə istəyir eləsin. Sözün əvac olur olsun bunu sabir dediyib. Millətin ac olur olsun bunu sabir dediyib. Necə taraz olur olsun bunu sabir dediyib. Yatan onsuz da yatıb oyaq nə istəyir eləsin. Yatan onsuz da yatıb oyaq nə istəyir eləsin. Uşağa deyməyinə uşaq nə istəyir eləsin. Mənədəki yaxşı gəlir meyxana candan gəlirəm. Tüm bilirlər məni meydana haçandan gəlirəm. Qərdəşim binə qəldən mən balaxadan gəlirəm. Qonşu kəndindən olan qoçaq nə istəyir eləsin. Qonşu kəndindən olan qoçaq nə istəyir eləsin. Eyyub üçün danışar şahı nəzəfdən də vüqar. Sözünü vurmalıdır sözlə hədəfdən də vüqar. Rəşad Orxan o tərəfdən bu tərəfdən də vüqar. Qoy tapanca avtomat bıçaq nə istəyir eləsin. Qoy tapanca avtomat bıçaq nə istəyir eləsin. Belə də kəbləyinin hər sözünün hikməti var. Alqış olsa bilərəm meyxananın ləzzəti var. Dünya özü zindandır, onun da öz vəziyyəti var. Ola bilməz ki, üzdən İraq nə istəyir eləsin. Ola bilməz ki, üzdən İraq nə istəyir eləsin. Dində müqdə, ailədə dində deyirlər
tək halal tək qurular Biz deyən meyxanadan beyimizə təbrik duyular Qaqaşım sən əti düzgün yaşadanlardır bunlar Qoymar uğansıza bal qabaq nə istəyir eləsin Qoymar uğansıza bal qabaq nə istəyir eləsin Otağı böyütmək üçün balkonda sındırarıq Birdən istə belə söy biz əlfonda sındırarıq Uzağı boynuzu gidişər biz onda sındırarıq Bizim əlimizdədirsə çox istəyir eləsin Bizim əlimizdədirsə çomaq nə istəyir eləsin Biz nə vaxt olub axı dost qədirin bilməmişik Nə vaxt bu meyxanada zirveyə yüksəlməmişik Nə qədər sağdırsa canımız, nə qədər ölməmişik Röşbatan var olsun, qaradaq nə istəyir eləsin Röşbatan var olsun, qaradaq nə istəyir eləsin Nədən hiss eləmirəm mən təbimin gəldi günü Acı təsiri bilirəm dostlarımın öldü günü O bizik bizlərə dünya eləyir bildi günü Əli dünyaya verib talaq nə istəyir eləsin Əli dünyaya verib talaq nə istəyir eləsin Gönləsə aşıq divanə yaratmışdı xuda Şəm yaratmış həmi pərvanə yaratmışdı xuda Şirə ilməz şiri mərdanə yaratmışdı xuda Çaqqal onsuz yaranıb yaraq nə istəyir eləsin Çaqqal onsuz yaranıb yaraq nə istəyir eləsin Biraz da yaxşı deyir nə deməyə vadər elə Bayaqların nə düdüm bir də onu təkrar elə Bu yaraşmaz ki sənə ancaq rəftar elə Bu yaraşmaz ki sənə ancaq acı rəftar elə Dilivi şərbət elə Dilivi şərbət elə damaq nə istəyir eləsin Dilivi şərbət elə Orxanın meyxanası məntiq olub mənadi Bizə bu xiridarın verdiyi üç itbadi Ayağa başma dönüm bu meyxana dəryadi Elə hər satan qurub sınaq nə istəyir eləsin Elə hər satan qurub sınaq nə istəyir eləsin Mən hörmət eyləyirəm hörmət elə hörmətimə Baxçıdan burada mənim hər baxışma diqqətimə Mənim də belə arzum vardı bizim millətimə Belə bir arzum var mənim doğma millətimə Azad olsun görüm Qarabağ nə istəyir eləsin Azad olsun görüm Qarabağ nə istəyir eləsin Ki düşdük sorağa Xiridarlar yenə stulunu seçib dur qabağa Qanacaqsız sanağa Söz deyirsən dur ayağa Kim qoyub altına oturacaq nə istəyir eləsin Kim qoyub altına oturacaq nə istəyir eləsin Duşqalar var, nə babulələr buradadırlar Dostlarımız buradadırlar, qəbulələr buradadırlar Balinalar buradadır, akulalar buradadırlar Hələ ki balinalar, akulalar buradadırlar Çətin ki kütüm çapal çapaq nə istəyir eləsin Çətin ki kütüm çapal çapaq nə istəyir eləsin Sənə ad verməz uşaqlar, sənə abyofqa verər Var adam mutqa qurandır, biri padyofqa verər Var adam mutqa qurandır, biri padyofqa verər İnsanın ağlı ki var, hər şeyə riqrofqa verər Eşşək eşşəkdir, uzun qulaq nə istəyir eləsin Eşşək eşşəkdir, uzun qulaq nə istəyir eləsin Deyməyin xətrinə qoy, uşaq nə istəyir eləsin Deyməyin xətrinə qoy, uşaq nə istəyir eləsin Orxan bu meyxanada meydanı tərpətməlidir Bir və bir rəqibləri sözü ilə incidməlidir İnsanın özü də unutqandı, gəlib gedməlidir Tutaq eləyə bilməsin, tutaq nə istəyir eləsin Tutaq eləyə bilməsin, tutaq nə istəyir eləsin Çünki əntiqə verir alqışı şair sözünə Bulqa alqış gələcək mən biləni ən düzünə Hər kim eşşəkdirsə eşşəkliyi qalacaq özünə Kişilər kişiyə olur, dayaq nə istəyir eləsin Kişilər kişiyə olur, dayaq nə istəyir eləsin Rəşad görmüsən zülmə gəlib binə qədiyə Yenə də layiq olan kəlmə gəlib binə qədiyə Tezə bir 43-cü bölmə gəlib binə qədiyə Kimə patişqadı o otaq nə istəyir eləsin Kimə patişqadı o otaq nə istəyir eləsin Sağ ol, abi
təzim etmək böyük Allaha müsəlmanlıqdır. Boyu əymək o şaha ən insanlıqdır. Vermişəm məsələni hesablamaq orxanlıqdır. Üç buzaq, dörd buzaq, on buzaq nə istəyir eləsin? Üç buzaq, dörd buzaq, on buzaq nə istəyir? Şairin sətri gəlib sətrübən öçdəydi sənin. Şairin sətri gəlib sətrübən öçdəydi sənin. Güllərin ətri coşub ətrübən öçdəydi sənin. Tutaq eşşey demişəm xətrübən öçdəydi sənin. Sən ağıllı yol cinən ulaq nə istəyir eləsin? Sən ağıllı yol cinən ulaq nə istəyir eləsin? Ey çoxlarını məzar çıxır kimi necə vəziyyətdə qoyur. Oğullar türmələrdə anaları əziyyətdə qoyur. Oğulları türmələrdə anaları əziyyətdə qoyur. Qardaşlar əsər çəkir qardaşı əsrətdə qoyur. Qardaşlar əsər çəkir qardaşı həsrətdə qoyur. Bilmirəm adi kağız varaq nə istəyir eləsin? Bilmirəm adi kağız varaq nə istəyir eləsin? Arzusu da, niyyəti də Allah yazır insana yazdığı bəxt qisməti də Məni xoşdur, məni yandıran yarın əsrəti də Əşi pərvanə yanır, çıraq nə istəyir eləsin? Əşi pərvanə yanır, çıraq nə istəyir eləsin? Reklamı elə bu ilki sezon veribdir zaura Bu nədir uşaq, uşaq zakon veribdir zaura O eyub lənkarandan limon veribdir zaura Eləsin mandalinlə zalaq nə istəyir eləsin? Eləsin mandalinlə zalaq nə istəyir eləsin? Hə, o kəlimdir ona Allahla təkəllüm yaraşar İnsana lütfi səhabətlə tərəhüm yaraşar İnsana lütfi səhabətlə tərəhüm yaraşar Kişi qeyl ağına bir xırda təbəssüm yaraşar Çeksin arvat kimi şah qanaq nə istəyir eləsin Çeşən arvat kimi şah qanaq nə istəyir eləsin Ay Ruslanasan sənin sənətüvi izləmədim Sən elə bilmə sənin hörmətüvi gözləmədim Mən utandığım üçün ayağa durub söz demədim Qanacaqsızlara amma haq nə istəyir eləsin Qanacaqsızlara amma haq nə istəyir Ağanın öz işidir ya oturub ya geçsin Ağanın öz işidir ya oturub ya geçsin Sözü zayi etməklə qoyma ki məna geçsin Təzə bey pul bıraxıb meyxana əla geçsin Beyimiz pul bıraxıb meyxana əla geçsin Bacaran qoparsın tozanaq nə istəyir eləsin Bacaran qoparsın tozanaq nə istəyir eləsin Kim əgər yaxşı deyir məni ilə yan-yana desin Bunları sağırmısız məclisi meyxana desin Bəy özü istəyib ki ədəbli meyxana desin Deməyib başına seçib balaq nə istəyir eləsin Deməyib başına seçib balaq nə istəyir eləsin Birini usta biləy, o birini şagirdi biləy Biri əntiqə dedi, haqqı sabah girdi biləy Bəlkə Ruslan bölüşək, kim necə şairdi biləy Ola bilməz bütün ittifak nə istəyir eləsin Ola bilməz bütün ittifak nə istəyir eləsin Sən elə bilmə gülən cavab bu Ruslan verməz Ruslanın adətidir bir rəqibə can verməz Düz deyirsən belə də söz deyən imkan verməz Sol nə istəyir eləsin, yasaq nə istəyir eləsin Sol nə istəyir eləsin, yasaq nə istəyir eləsin Şairin kupleti və sətri gözəllik yaradır Şairin kupleti və sətri gözəllik yaradır Bəyimizin örməti və xətri gözəllik yaradır Gülün öz ziynəti var, ətri gözəllik yaradır Otarda çıxır çıxsın, alaq nə istəyir eləsin Otarda çıxır çıxsın, alaq nə istəyir eləsin Mənim sahibidir, qonaq nə istəyir eləsin Kəbli, zavallardırlar sənə hərdən ilişir Baxma ki, səsçü ilə bunlar salıblar hayaşır Kişinin vicdanına düşəndə bir dəfə düşür Ləkə də vicdanına düşəndə bir dəfə düşür Sonra min dəfə vırıb yamaq nə istəyir eləsin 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 Kim əgər axırasan Eyyubə qardaş edəcək Kim görək axırasan Eyyubə qardaş edəcək
Tülkünün qorxusu var, səhv eləsə baş edəcək. Qoruyur tısbağanı, çanaq nə istəyir eləsin. Qoruyur tısbağanı, çanaq nə istəyir eləsin. Əzavrı bağışlayın, eləyib ibadət gələcək. Eləyib əməllərinə həmişə nəzarət gələcək. İnşallah ağam gəlsə ruzi qiyamət gələcək. İnşallah ağam gəlsə haqqı ədalət gələcək. Ola bilməz ki, atam nahaq nə istəyir eləsin. Ola bilməz ki, atam nahaq nə istəyir eləsin. Sağ ol, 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 sağ ol